Şairler bölünmür irqə, irslərə. Nə yaxşı, yamana, nə də pislərə. Şairlər dünyavi insanlar kimi Allah'tan hediye olmuş bizlərə. Şairlər heç zaman sözündə çaşmaz, nə insan öldürər, nə sərhəd aşmaz. Yaltaqlıq yoluyla şeirlər qoşmaz. Şairlər dost deməz ürəksizlərə. Şairlər hər kəsə ana həm ata. Onlardan gəlməz ki heç zaman xəta. Şairlər pak qəlbli gəlmiş həyata. Şairlər bənzərlər saf dənizlərə. Şairlər qəlibə düşənlər deyil, nə şana şöhrət etməzlər meyil. Ey nadan şairə səcdəyə əyil, çünki qənimdilər daim sizlərə. Şairlər göylərin cənnət səsidir. Şairlər mələklər zümzüməsidir. Şairlər şeiri azan səsidir. Əyilib dönməzlər kölən izlərə. Şairlər qəlbləri gözlərdən ana. Şairlər cəngavərlər tək dayanar. Şairlər yaxşıya acıyar yanar. Sarılmaz heç zaman xain dizlərə. Şairlər vətənə, yurda bağlıdır. Bilinməz aranlıq ya da dağlığı. Şairlər haqq səsli, haqq soraqlıdır. Şairlər tüpürər satqın üzlərə. Şairlər tikəni bölüşər yər. Şairlər nəzərli, nə baha geyər. Şairlər qələmlə şahı da əyər. Şairlər bənzərlər tək ölməzlərə. Aparar özüylə pak əməlləri. Harama toxunmaz halal əlləri. Yazdığı şeirlər alının təri. Gələcək qoyarlar gedər izlərə. Toxunma, yox olar genin əbədi. Düzünü yazmaqdan xoşum gəlmədi. Sözüylə başına daşı elədi. Şeytan gücü yetməz tərtəmizlərə. Vəhv alıb yaradan əmrilə onlar. Hər şair yazarın öz qələmi var. Hecası, sətiri, kəlməsi par-par. Onlar itaətli görünməzlərə.